Sizin elədiyiniz şərəfsizlikdir. Yox, yox. Bunlar mənim həyat tərzimdir. Mənim həyat tərzimdəsə qızımdan başqa heç kəsə yer yoxdur. Bax, mən də ona görə deyirəm. Yəqin ki, qızına görə hər şey eləyərsən. Onu itirmək istəməzsən, düzdür? Hə? Elə bilirsiniz. İstədiyiniz hər bir şeyi əldə eləyə bilərsiniz. Qızım, onsuz da mənə atası biləcək. İstəyirəm ki, qızım öz anasının yanında böyüsün. Sən özün nə hesab edirsən? Sənin sevgilin. Sənin yanında başqasını görəcəyim mən, heç inanmazdım. Sən olan inamımı sındırdın. Əlimə keçdin. Hamıdan qasa bilərsən, amma ataşdan yox. Əmi, səmanı tapmışam. Hə, həmin kətdə imiş. Neyse, dayı özü gələndə verərəm. Bayzafın burada nə işi var? Nə qərib adamlar belə dünyada. Nə oldu, yenə niyə deyinirsən? Mən özüm stajör olanda hamıdan tez gəlirdim işə. İndikilər lap ağını çıxardıblar. Neyini bilər ki? Tərcümə eləmək lazımdır sujeti. Təzə gələn stajör qız nədir, ailədir. Nə olub ki, adı? Gəlməyib. Haradadır bilinmir. Heç nə vecdənə deyil. Bəlkə nəsə problemi var, ged başqasına tərcümə elətdir. Nə problemi olacaq? Ona görə sujetə gedişəcək. Sənə nə lazımdır, başqa bir adamı tərcümə eləsin, əsas orada işin gecikməsin. Mütləq elə ayıl olmalıdır. Neyim? Gelim görüm kim tapıram da. Bax, ağını çağırdılar. Nə istəyərdim sənə? Demək işə gəlmir sənə. Haradasan axı? Mən sənsiz yaşaya bilmirəm. Nə edim axı, nə edim ki, sən məni bağışlayasan? Bilirəm, sən də məni sevmirsən, amma... qüruruma sıxışdıra bilmirsən ki, deyəsən. Mən axı, belə aciz olmamışam əvvəllər. İndi olmayacam. Bəsdir. Bəsdir. Ağlamaq nə verir ki mənə, boş vaxt itkisindən başqa? İş görmək lazımdır.
Kenan. Vacib seninle işim var. Ha, gel zahmet olmasa bura. Oldu. Aldın payvı. Çok romantiksen. Sen hastasın. Ha? Ne istiyorsan benden? Hastayım. Senin hastanım. Özvü yağıştır. Eğer özvü yağıştırmasan senin için yaxşı olmayacak. Ne diyeceksin ha? Senin əclaf olduğunu hamıya diyeceğim. Niye mən yalan dedin Səman? Ha? Niye mən yalan dedin? Sen de hiç gözlemezdin. Sen mən xəyanət elədin sen. Xəyanət. Ala, bu burada ne inir? Hayda, 100% boş boğaz Namiq'in işleridir. Herhalde buraya gezmeye gelmeyip de. Alina, bilet alabildin? He, aldım. Özünden de uşağından da muğayet ol. Heyf ki bir yerde gidebilmirik. Sen de rahat olma Sarhan. Açık diyendim, ben de rahatım. Ceyhun'la da rahatım. Ama gitmeliyik. Sen bilirsin de. Bilirim, bilirim. Başa düşürüm. Heyf ki bir yerde gidebilmirik. Ben senden gitmek istiyordum. Sen de rahat olma Sarhan. Biz tez kaydedeceğiz. Anama baş çekip kaydedeceğiz. Ama sen benden tez tez alaka yarattın. Bizim birbirimizden ayrı kalmağa hakkımız yoktu. Ömrün namusuna ləkə gətirəcək bir şey eləməz. Yaxşı, bəs o kişi kimdir onun yanında? Öz silahımla vurursan məni, hə? Bəsdir. Məni məcbur eləmə ki, heç kəsi, heç nəyə fikirləşməyim. Yox, yox. Bu qədər tez qərar verməyə tələsmə. Fikirləşməyə məcbursam. Senin kimi əclafın olduğu yerde işlemek, öz uşağına bakmak, ben ölümden beterdi. Niye öyle deyirsən? Yok, o kadar da pis değilim. İstediğin olmayacak. Hiç vaxt. Onu da sen itireceksin. Kızvan da özünü görmeyeceksin. Her şeyi Nurhaneye danışacağım. O bana inanacak. Həmişəki kimi. Sən necə şərəfsiz adamsan. Şərəfsizlik üzündən yağırı. Sənin kimi adam o necə inanıb, bilmirəm. O qadına yazığım gəlir. Doğrudan? Onda uşağımı bağışlayarsan ona. Mən sənə sözümü dedim. İndi necə istəyirsən elə də elə. Ya qızımı itirəcəksən, ya da itirməmək üçün mənim sevgilim olacaqsan. Thank you.
Yok, hele yoktu burada. Vallahi bilmiyorum. Yaxşı. Nicat, ne oldu, tercüme ettirdin? Her şey yok ya Ardan. Ayla gelip çıkır ki. Uşaklar niye elemedi? İşler var ellerinde. Sabah onu göre mənə töhmət yazacaklar. Mənə lazımdı. Ne istiyor o bilmirəm, değil mi? Ben başım çıkmır. Görün neyle. Harada sen Ayla? Niye gelmem sen şey? Seni görmeyen dünya bu kadar darıxıram axı. Anar, anar, özvel ol anar. Özüm istedim ki o işe gelmesin. Belki de benim için belə eləyir. Ceyhun, görürüm, ders okumak istemirsin. Okumak mecburi olmamalıdır. Gerek özün istiyorsan. Razıyam. Ha, düzdür, biraz çetin olur, əziyyətli olur. Ama inan mənə ki, oxusan, axırda mütləq uğur kazanacaksan. Çektiğin o əziyyət üçün de heç vaxt peşman olmayacaksan. Ay sağ ol. Hara gidiyorsunuz ki? Moskva'ya. Ceyhun, biz tez qayıdacağıq. Hara gidiyorsunuz ki? Anamın yanına gidirik. Baş çekip geleceğim. Siz yalan deysin. Bir de feri geçsiniz. Salam Mehin. Mehin, gördün ki ben düz deyirəm. Ben bunu qova bilmirəm de kömək elə rədd edeyim bunu buradan. Canımı yığıb boğazıma. Aha, yaxşı. Sizinle danışmalıyıq. Yaxşı fikirləşim sən. Hər kənar, başqa variantım yoxdur. Bəlkə bir də fikirləşəsən. Sən mənim yerimdə olsaydın, nə edərdin, hər kənar? Ən azından belə eləməzdim. Bu düzgün deyil axı. Bəs düzgün olan nədir? Mən bilmirəm, sən bilirsən, de. Düzgün olan nədir, qıraqdan baxıb ağlamaq? Hə? Yoxsa aciz kim onu seyr eləmək? Belə eləsən, lap çox gözündən düşəcəksən. Onsuz da gözündən düşdüyüm qədər düşmüşəm. Bundan o tərəfə yeri var. Fikirləşmirsən axı. Nə fikirləşim? Nəyi fikirləşim? Fikirləşmək vaxtı deyil, day. Başa düşürsən, fikirləşməkdən keçib hərəkət eləmək lazımdır, Kənan. Onu da mən bağışla. Bu məsələdə mən sənə kömək eləyə bilməyəcəm. Bəsdə ağladın. Ağlamaqdan başqa əlimdən heç nə gəlmir. O qədər çarəsizəm ki, gücüm qalmayıb. Mən əvvəlki nazlı deyiləm. Sən mənim həmişəki nazlı xalamsan. Qızımı itirmək istəmirəm. Onu itirməmək üçün öz arzularımı İstəyələrim içimdə boğdun. Öldürdüm. Qızıma görə mən Kamili də zəhərlədim. Amma indi çox çarəsiz. Mütləq bir çarəsi olacaq, inan mənə. Amma tapa bilmirəm.
bu çareni, bu çıxış yolunu tapa bilmədikcə əzab çəkirəm. Nə danışacaq? Danışacam biləsiniz. Sadəcə mən qulaq asın. Bir dəqiqə. Mən tanımadığım adamla nə danışım? Xanım, mən Səma haqqında danışacam sizinlə. Siz Səmanı hardan tanıyırsınız? Mən onun həyat yoldaşıyam. Səman nərsən? Hə? Niyə gülürsün ki? Heyfim gərsə, gül kimi oğlansın. Nə olur ki? Cılaf nəfis eləşdirib səni. Çıxılmaz vəziyyətdəyəm. İnan, qızım olmasaydı, mən heç ora bir addım da atmazdım. Nazlı. Samir, mən məhv olmuşam. Mən yoxam, artıq yoxam, başa düşürsən. Nə olub Nazlım? Mənə Nazlım demə. Xahiş edirəm. Ged öz həyatımı yaşa. Əl çək məndən. Nazlı, bir dəqiqə sakitləş də. Bax, indi bizə axı mani olan yoxdur, nə olub yenə? Sənin üçün yəqin yoxdur. Amma mənə maniyə problem həmişə var. Mən heç vaxt xoşbaxt ola bilmirəm. Mən heç vaxt rahat yaşaya bilmirəm. Xahiş edirəm, bir də məni yığma. Alo, Nazlı. Alo. Bu dəfə ehtiyatlı ol, ha. Elə-elə qızı zədələməyəsəm. Başla. Bu da buradaymış ki. Desən işlər mən fikirləşdiyimdən də betərdi. Niyə başınızı yeyirliyirsiniz? Sizə yazığım gəlir. Xanım, açıq danışın görün nə olur. Deyin. Açıq danışarım mən. Amma başqasının şəxsi işinə qarışmadan xoşum gəlmir. Xahiş edirəm sizdən xanım, çox uzatmayın. Deyin görüm nə olur.
Sizin xəbəriniz var? Xanım, siz mənə birinci dəfə görürsünüz, mən də sizi birinci dəfə görürəm. Nədən xəbərim ola bilər ki? Orxanla Səma hər gün burada görüşürlər. Ana, xoş edirəm. Nə olur, getməyin də. Ceyhun, bir dəfəlik getmirlər ki, qayıdacaqlar da. Amma sən yalan deyilsin. Sən qayıtmayacaqsan, billəm. Mənə inanmırsan. İnanırım, hə? Onda yenə gələcəksən sən. Niyə maşan aparsan? Mən aparmışsan. Ceyhun, Ceyhun. Bilirsən ki, Nataşa nənə xəstədir. Anan da gedib ona baş çəkməlidir. Bax, sən öz anan üçün ağlayırsan. Axı, ananın da anası var. Uğur müəllim düz deyir, balam. Özünə yaxşı bax. Biz tez qayıdacaq. Maşa, yenə gələcəksən? Hə, gələcəm. Yaxşı. Ne oldu? Niye bu vaziyette sen? Narahat olma kızım. Çağırım hekim. Yok yok, ihtiyacı yoktu. Sen dedikleri öz gözümle gördüm. Ne oldu? Neyi gördün? Binanın karşısında oturup deyip gülürdüler. Başa düşürüm. Bunlar hamısı Ceyhun'a göredi ama... Ha, Ceyhun'a göredi. Ama ben dözə bilmedim. Hoşum gelmir o buradan. Evde ağalıq eləyir. Bütün kararları o verir. O evde kalır. Yaxşısan? Otur. Narahat olma. Gözəlim, nə olam? Nəsəl yaxşı deyilsən? Mənim yaxşı olmağım sənin nəyə lazımdır? Sən ki, yalnız özünü düşünürsən. Haqsızlıq eləmə. De görüm fikirləşdin. Fikirləşdim. Dediğin şərtə razıyam. Gitmeyin de. Sama mən xayinət eləməz. Niyə? Elə bir müqavilə imzalamısınız. Arvada sahib çıxaydığında yanında olaydır. Sənə başqa variant bıraxmamışdım. Sevindiyimdən az qalır rəyim partlasın. Hə, deyirlər. Göğurla nənəm evlənib.